Bəs Elvin Cəfərov niyə özünü icra hakimiyyətinin qarşısında yandırdı? Bilirsiniz, birinci icra hakimiyyətinin qarşısında yandırmayıb, Mədinə sarayının qarşısında yandırıb. İkinci də, gəlin o məsələni prokuror, hüquq mühafizə orqanlarının, sərayətindən aid məsələni burada araşdırırlar. O hüquq mühafizə orqanları məşğuldur, araşdırırlar. Və yəqin ki, o məsələdə necə var qanunlu qayda ilə, psixoloji durumunda problem olub, o əl üzə çıxacaq. Belə başqa nə məsələ var, hamısı üzə çıxacaq. Özünü yandıraraq intihar edən Qazi Elvin Cəfərovun dəfn mərasimi keçirilib. Dəfində Sabirabad rayon icra başçısı Siraqəddin Cabbarov da iştirak edib. Jurnalistlərin suallarını cavablandıran icra başçısı intiharın icra hakimiyyəti qarşısında yox, mədəniyyət mərkəzinin qarşısında olduğunu deyib. Qısa zaman öncə də Sabirabadda bir qazinin özünü asaraq intihar etməsi məsələsinə də münasibət bildirən Siraqəddin Cabbarov hər iki intiharın icra hakimiyyəti ilə əlaqəli olmadığını qeyd edib. Təfərrüatlar video müsahibədə. Rəsmi qaydada tərəfdən 4-cü günü mənim qəbul olunur. 7 saatda çəkir, 6 saatda çəkir, 5 saatda çəkir. Elvinlə də dəfələrlə əvvəlki görüşlərdə. Görüşüm olub, nə vaxt gəlir, qəbul olmayanda da gəlib, qəbul eləmişəm. Bu son hallarda mənim ümumiyyətlə xəbərim olmuyor. Və onunla bağlı da istər icra nümayəndəsi tərəfdən, istər bələdiyyə tərəfdən, istər rayon icra hakimiyyəti tərəfdən nə tələbi olub, hamısı imkan daxilində həyata keçirilir. Daima qayğıda olan o qazilərdən biri, vətən müharibəsi işlərindən biri də Elvin Cəfərov. Digərlərinə olduğu üçün. Cənab, Səbrabat rayonunun neçə müharibə iştirakçısı, qazisi var? 1164 müharibə iştirakçısı var. Ondan 154-ü qazidir, 43-də şəhid adresi. Qazimiz müharibədən gələndən sonra siz bu ailədə olmuşsunuz, onların problemini maraqlamışsınız? İlk gələn günü nə tələb eləyib, o da həyata keçirilib, növbəti etaplarda da nə tələb eləyib, həyata keçirilib, dost MMC xətti ilə ictimai işlərə cəlb olunub, yəni aylıq maaşını alıb, mənzil növbəsi ilə bağlı sənədləri verib, indi yəqin ki, üzərində işləniləcək, istər bələdiyyə tərəfindən, Qalaqayın bələdiyyəsi, istər icra nümayəndəsi tərəfindən Qalaqayın, istər rayon icraçıları, elə bir hal olmayıb ki. Bəs Elvin Cəfərov niyə özünü icra hakimiyyətinin qarşısında yandırdı? Bilirsiniz, birinci icra hakimiyyətinin qarşısında yandırmayıb, Mədinə sarayının qarşısında yandırıb. İkinci də, gəlin o məsələni prokuror, hüquq mühafizə orqanlarının, sərayətindən aid məsələni burada araşdırırlar. O hüquq mühafizə orqanları məşğuldur, araşdırırlar və yəqin ki, o məsələdə necə var qanunlu qayda ilə, psixoloji durumunda problem olub, o əl üzə çıxacaq. Belə başqa nə məsələ var, hamısı üzə çıxacaq. Bundan öncə də bir qazi Sabirabadda özünü yaşadığı sahədə asmışdı. Yaşadığı yox, pay torpanlarında. Onun səbəbi nə idi, niyə asmışdı? Onun səbəbi rayon prokurorluğu araşdırır. Mən burada açıqlama vermək istəmirəm onunla bağlı ki, o biri qazilər də gözdən düşsün. O biri vətən müharibəsi iştirakı da gözdən düşsün. Orada namus məsələsi, mümkün istiqamət ona gedir. Bu məsələləri gəlin saxlayaq. Bax, biz bugün bura daxil olarkən orada qazinin yaşadığı mənzildə Azərbaycan bayrağını gördük və o demək olar ki, yıpranmış vəziyyətdədir. İcra hakimiyyətinin banasında bir bayraq yox idimmi ki, bugün ora bir bayraq qoyardım? Mən sizdən əvvəl bura daxil olanda nümayəndə buradadır. İradımı nümayəndəyə bildirdim. Onu da gəlin ki, bir neçə dəqiqədən sonra dəyişəcək. O, mənim məlumatım olmayan kimi mən cavabım verim. Hər şey araşdırılıb. Və düşünürəm ki, ailənin özü də hər halda narazı qalmayacaq araşdırmalardan, hüquq mühafizə orqanları ona hüquqi qiymət verəcək. Yoxsa mən sabah iş günüdür, ona o haqqında gedən nə olunub, məlumatlarla bağlı bir daha dəqiqləşmə gedəcək, hansı düzdür, düz olacaq, hansı da düz verir, təksib veriləcək ki, bu məsələlər düzgün deyil, düz verilməyib. Bilirsiniz, biraz ailələrlə münasibətdə kənardan qardaşlar da gəldilər, dedilər, getdilər. Ailə qalır, mən qalıram burada. Elə bir hal olmayıb ki, yenə deyirəm, 8 saatdan mən qəbul aparıram 4-cü günlər. Ancaq güzəşdə olanlara heç 4-cü günə də baxmıram. Gələnin hamısını qəbul edir və imkan daxilində də köməklik göstərir. Bilirsiniz, o bəyək Bakıdan gələnin biri də qazi deyir ki, bu ikinci haldır, özünə çıxır. Qardaşı, hamısı araşdırılırdı. Maşallah, rəhmətli ilə ruhu şad olsun. Bağlı da belə məsələləri siyasiləşdirmək düzgün deyil. Bu siyasi məsələ deyil. Səqədim müəllim, Elvin ev növbəsinə durmuşdur icra həkimiyyətində. Təqdim edib yaxınlarda. İndi siz onun evlatları üçün düşünürsünüz ki, onun ev payı ona verirsiniz? Bilirsiniz, mən
Elnur'a da dedim kardeşine da. Onun anası analar anası. Onun o büyüklüğünü ben həmişə görmüşəm və bugün də görürəm. Bu nöqtəyə nəzərdən də maksimum dərəcədə qanun çərçivəsində köməklik göstəriləcək və qayağı da öz yerində olacaq. Həyatda heç kəs ağla gələr gəlməz qalalardan strahovqalı deyil. Nə bilmək olar, sabah nə olur? Əsas odur ki, dövlət qayğısızlığından deyil o məsələlər. O, dövlətin qayğısızlığından olsa, mən ona başqa yönümdən yanaşaram. Bu məsələlər aydınlaşma tələb edən məsələdir. Yəqin aydınlıq da gələcək və hamı da bütün ictimaiyyətdə biləcək. Bu, dövlətin qayğısızlığından deyil. Bunu bir mənalı bilin. Nə maşallahın asılması, özün asması, nə də bu baş verən hadisə. Burada başqa yönümlər, məsələlər var, aydınlaşdırılır.